Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ukraynanın əməkdar artisti Aleksey Kolesnik 71 yaşında vəfat edib. Bir az axşam azı istinadən xəbər verir ki, bu barədə Qızıl Cəngəbər Beynəlxalq Forumunun mətbuat katibi Vladimir Golovkin məlumat yayıb. Aktyorun ölüm səbəbi açıqlanmayıb. Qeyd edək ki, Kolesnik ilk dəfə Polad Necə Bəlkidir. Ekran işi ilə debüt edib. Bundan başqa o, Ovod 53-cü ilin Soyuq Yayı kimi filmlərdə rol alıb.